Hər birinizi salamlayıram. Kanalı xoş gəlmisiniz. Videoları bəyənirsinsə, like edənə abunə olmağı unutmayın. Çox dəyərli yengəc, yəni Xəçə bücündən olan insanlar, bu video sizlər üçündür və 2021-ci ilin iyul, yəni sentyabr ayında həyatınızın bir çox tərəflərində, ümumi olaraq sizlər nələr gözləyirsiniz deyə bir video çəkəcəyəm və məhz bu videoda Burada üç səd ay tarot kartlarından istifadə edəcəm. Xaçəng bürcündən olan insanlar, təbii ki, bunlar ümumludur və özəl danışmanlıq, özəl yorumlar üçün tarottaraz071@gmail.com və eyni zamanda da tarotiche instagramına yaza bilərsiniz. Və e, mənim burada gördüyüm xaçənglərin ruh hali belədir. Xaçəngkilər çox e, qarışıq bir vəziyyətdəsiz. E, bilmirəm amma ətrafdan hamıdan bezgin, ailəmi, cəmiyyət fərq etməz. Sadəcə olaraq hamıdan bezgin, hamı məni arxadan vurur, kimsə məni anlamır. Hansısa bir psixoloq, kritik vəziyyət və çox gəlgən, daxilə enmiş və bütün dünyadan arınmış, bax belə tənha bir insan var qarşımızda. Nə isə baxaq görək, xəçi böcündən olan insanlar. Bəs Bu vəziyyət necə olacaq? Nə vaxta qədər davam edəcək? Ümumiyyətlə, ilül, yəni sentyabr sizin üçün necə yadda qalacaq? Sentyabr, ilül xəçənglər üçün necə yadda qalacaq? Necə yadda qalan bir ay olacaq. Aha, mənim burada gördüyüm xəçəng bürcü bu kart, bilirsiniz, müdrük kartıdır. Yəni xəçəng bürcündən olan insanlar ən ə, yaxşı müdirik ə, siz özünüzsünüz ən yaxşı müdirik e, ancaq bir şey var e, sentyabr ayında yəni ilüldə həyatınız üçün bəzi ciddi qərarlar atacaqsınız bəzi ciddi addımlar atacaqsınız çox düşünməlisiz və çox tövsiyə almalısınız yəni tövsiyəsiz ə, bu, bu kart bilirsiniz aziz mənasını verir. Aziz isə billərindən məsləhət almaq, bilən bilici birindən öyrənmək, bilmək, sonra addım atmaq mənasını verir. Yəni tövsiyəsiz addım atmayın, bu qədər. İndi isə baxaq görək sizin bu ay karyerə, pul-para məsələlərinizdə nələr olacaq. Xəçəngücünə olanlar hər şey bitmiş tərəfindən baxırsınız. İtirdim. Əslində sanki eyni anda çox işi çox şey əldə tutmağı bacaran bir insansınız. Amma bir anlıq gedişat ıı, çox şeyində əlinizdən itməsinə doğru gətirib çıxarır. Yədaca siz qorxursunuz nə isə itirəcəm. Panikaya qapılmısınız. Ona görə də sizə sunulan fürsəti dəyərləndirə bilmirsiz, görə bilmirsiz. İstəmirsiz. Baxın, davamlı birlərlə ya sizi harasa dəvət edir, təklif edir ya da bir iş qapınızdadır. Yaxud da qapınıza gələcək, amma siz onu görmək istəmirsiniz. Həvəssiz yanaşırsınız. Yox, mənə görə deyil, yox, mən bacarmaram. Eə, ya da belədir. Əslində əldə olanlarla bağlı hələ heç nə bitmir. Burdan tutaraq çox uzaqlara, yüksəllərə gedə bilərsiz, amma siz sadəcə bitmiş tərəfindən baxırsınız. Bu çox yanlışdır. Bəs baxaq, davamında nələr gözləyir sizi? Wow, the world bütün dünya ətrafınızda fırladır siz dünyanın öhdəsindən gələcək bir insansınız. Yəni e, belə deyim də bütün dünya sizin ətrafınızda fırlanır və ya əslində siz sanki dünyanın ətrafında fırlanan insansınız. Dünyadan e, anlayan, dünyanın gedişatından baş çıxaran, işlərinin bütün işlərinin nəbizini tuta biləcək bir insansınız. Yəni əslində bu kupaları tərs döndərə, yaxşı mənada tərs döndərə e, hər şey vəziyyətin gedişatını e, the best, yəni ən yaxşı halına doğru gətirə biləcək insan məhz siz özünüzsünüz. Başqa kimsənin köməyinə ehtiyac olmadan sadəcə sizin özünüz də tərs dönmüsünüz deyə ə e, vəziyyəti də tərs tərəfindən dəyərləndirirsiniz. Olduğunuz psixoloji yaxud o durum düşdüyünüz depressiv durumdan çıxmalısınız. O zaman heç nə hər şeyin bitmədiyini, sadəcə sizin özünüzün tərsinə, tərsin tərəfindən baxdığınızı görəcəksiniz. Və Page of Swords, yəni qılınc prinsi, əzizlərimiz siz qalib gələcəksiniz. Qalib gələcəksiniz. Kariyer həyatınızla bağlı çox gözəl, eee, verdiyiniz bir məntiqi qərar verdiyiniz bir məntiqi qərar var ki, bu qərarı siz elildə, sentyabrdə izləyəcəksiniz və sizə çox uğur gətirəcək. Yəni bu qərarı verib də davam edəcəksiniz əməl olaraq və sizə uğur gətirəcək. İndi isə baxaq görək, əziz hərcəklər, sevgi həyatınızda sizin nələr gözləyir? Nələr var elildə? 2 kart birdən. Hmm. Qaçaq bürcündən olan insanlar. Bir e, müharibəniz, e, elə bil, bir müharibədən çıxmısız və çox güclüsüz. E, amma sonsuz şəkildə güclü insansınız. Baxın, başınızın üzərində sonsuzluq var. Amma birləri də sizlə bunu bilin, bir e, Birlərin məğlub etmişisiz, qılınçlarını alıb sındırmısız. Baxın, arxada qoyumusuz və təzə yola doğru gedirsiniz. Güclü addımlar atırsınız. Yeni biləklərlə yeni yol, amma bunu da bilin ki, bu müharibə də yenə davam edəcəy. Yenə arxadan e, birləri sizi çağırıb, "Ey, mən burdayam, ayağa qalxmışam, təzədən səninlə vuruşmaq istəyirəm" deyəcək. Və bunu nəzərə alın, e, bu sizin ilişki həyatınızdır. Düzdür, iyulda, sentyabrda mən çox güclü görürəm. Önünüzdə nə qədər məni var, sevgi, həyatınla bağlı. Nə qədər məniyə, nə qədər düşmən var, hamısını baxın, məğlub etdiniz və arxanızda qoydunuz və irəli çox güclü bir ikimə çıxdınız. Çox da qəti addımlar atırsınız. Yeni başlanğıc, yeni səhifə, gözəllik, möhtəşəm bir enerji və queen of fance, yəni dəyənə qraliçəsi. Dəyənə qraliçəsi nə demək idi ki, kafanızda <laughs> dəyənə parlayır tüklənmiş. Yəni beyninizdə nə qədər parlaq fikirlər keçir, hamısını əylin e, də sentyabrda aşk həyatı ilə bağlı həyata keçirəcəksiniz. Hətta bəzəniniz evlilik yolunda da gözəl qərarlar verə bilər ya da ki, evlənsənsə də bütün problemlərinizin həllini tapıb gözəl yaşantılarınız olacaq bu ay. Və növbəti kartımız gəlsin sizin sağlamlığınıza. Yengeçlərin ə e, elində sentyabrda baxaq görə sağlik həyatında nələr var. Aha. Demək, dəyənək 10luqsu kartı. Dəyənək 10luqsu kartı e, əlinizə, üzünüzə bulaşdırmaq, e, özü öz sağlamlığını pozmaq. E, Burda da yenə dəyənək 9luqsu gəldi. <laughs> bir xəstəliklə savaşa ikən başqa bir problem yarada bilərsən. Yəni belə deyəcəm də, qəsdən özünüz öz sağlamlığınızı demirəm qəsdən özünüzə özünüzə nəsə edirsiniz. Xeyr. Sadəcə qaş düzəltmək istəyən yerdə göz çıxartmaq məsələsi var. Bir az sentyabrda başınıza belə işlər gələ bilər. Ona görə də həkim məsləhəti olmadan özünüz özünüzə heç bir müalicə tətbiq etməyin. Ya xuddakı sağlamlığınızla bağlı, dietlə bağlı yaxud hansı bir estetik e, bir şeylər istifadə etməyin, estetik məmulatlar. Bilmirəm amma bilər bilməzə, yəni özün sözünüzə içini tətbiq etməyin, zərərli ola bilər. Və növbəti kartımız bu ay atmamanız gərəkən addım, atmamanız gərəkən addım mutlulukdan qaçmamaq. Mutlulukdan qaçmayın, mutluluğun dadını çıxarın. E, mutluluğun dadını çıxarın. Belə və atmanız gərəkən addım. Atmanız gərəkən addım ə, mutluluğa doğru gedin, gedərkən amma məntiq qərarı almağı unutmayın. Emosiyalara, duyğulara çox da yer verməyin. Bu atmamanız gərəkən addım kartına bir dənə də kart əlavə edək. Yəni nə demək istəyir? Yəni demək istəyir ki, baxın burada bir ailə, bir birləşmə görünür. Bu birləşmə, bu birlik hər nədirsə, yenə deyirəm, bir işə qovşa bilərsiz, bir insana qovşa bilərsiz, bir diləyinizə qovşa bilərsiz. Bir sözlə amma gözəl bir fürsətin əlinizə keçmə keçməkdir və bunu itələməməkdir. Və burada bir uşaq var. Yəni Dəyənək prinsesi. Yəni siz çox dürüstsüz. Dəyənək prinsesi bu deməkdir. Çox dürüstsüz və yeni başlanğıc. Eyni zamanda da bu uşaq yeni başlanğıc deməkdir. Bilirsiniz, uşaqla bir şey yeni başlamaq deməkdir. Yəni yeni bir baxın, partnyorluqmu desəm, aşkımın desəm, bir şeylər başlayacaq və bu qarışıqlıqlı olacaq. Yəni bunu dəyənləndirin, itirməyin bu qədər və ə, sonuncu kartımız ancaq atdığınız qərarlarda emosiyalardan uzaq olun, məntiq qərarları atın. Belə ilə olursunuz ki, DN kralı, yəni ayın qalibi. Ayın qalibi ən yaxşı, ə, ən xoşbəxtdir, ən, ən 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 nigədiylə arzularına çatanı. Xərçəng bürcünə olan insanlar bu ay düşmənləri məğlub etməkdə həzz alacağınız ay olacaq. Ümumiyyətlə xərçənglər Ə, savaşmağı sevən insanlardır və onlar heç vaxt ətrafında düşmən saxlanmır. Yəni özündən güclü birisini saxlamır, ya da onlara zərər verəcək birisini saxlamır. Bütün vəziyyətlərdə özlərinin qorunacağıma sevirlər. İstər şəxs həyat, istər karyera, istər peşə, istər maddi, söhbət hər nədən gedirsə və belə də olacaq. Siz ə, istədiyiniz mövqeydə istədiyiniz kimi ərləşəcəksiniz bu ay. Bütün sizə mane olan insan və ya hər nə varsa hamısının ötəsindən keçəcəksiniz. Bu qədər. Sizə çox sevirəm. Özünüzə yaxşı baxın. Gələn göşdədə. Hələlik.